Berabah Azerbaycanlı! Yaşasın Ali Başkomandanımız! Yaşasın Ali Başkomandanımız! Təbrik. Bütün Azərbaycan xalqını təbrik edirəm. Şuşa şəhəri işğaldan azad olundu. O gün olsun inşallah bütün işğalda olan Azərbaycan torpaqlarının işğaldan azad eləyək. Yaşasın Azərbaycan, Qarabağ Azərbaycandır. Şuşa Qarabağımızın, bizim o tapdaqda olan torpaqların açarıydı. Digər kəndlərimizin, şəhərlərimizin İşğaldan azad olunması da sevinirdi, çox sevinirdi. Amma bu açar olan şəhərin azad olması bütün Azərbaycan xalqını Şuşa qapısına qədər aparır, Qarabağa aparır. Ali Başkomandan cənab İlham Əliyevə təşəkkür edirəm bütün Azərbaycan adından. Bugün möhtəşəm gündür. Bugün bitməsin məncə. Bugünün davamı Xankəndidən gəlsin. Qarabağın digər rayonlarından, şəhərlərindən gəlsin inşallah. Bütün Qarabağ Azərbaycandır. Bütün Azərbaycan müstəqildir, ərazisi bütövdür. Yaşasın Azərbaycan, yaşasın Ali Başkomandan, yaşasın əsgərlərimiz. Sevincimizin həddi hüdudu yoxdur, uçmağa qanadımız yoxdur. Bugün ən şad günümüzdür. Heç nə, yaşasın Ali Başkomandanımız, ordumuz. Əskərlərimiz Allah onları qorusun.